Harry. Yad planetli yerine yerindədir. Who's your daddy? What's wrong with the world, mama? People living like ain't got no mamas. I think the whole world addicted to the drama. Only attracted to think that you'll be your drama. If you only have love for your own race, then you only leave space to discriminate. And to discriminate only generates hate. And when you hate, then you're bound to get an irate. Yeah, madness is what you demonstrate. And that's exactly how anger works and operates. Man, you gotta have love just to set it straight. Take control of your mind and meditate. Let your soul gravitate to the love, yo. People killing, people dying, children hurting, hear them crying. Can you practice what you preach? And would you turn the other cheek? Father, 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 help us. Send some guidance from above. Cause people got me questioning. Where is the love? The love, the love. Where is the love? The love, the love. Oyanaq artıq gözəl səhərə. Ümid yayılsın bütün şəhərə. Yaşıllıq, ələlvan boyalar. Qorxu dolu boyalar. Bu gözəl təbiət bizə hədiyyə. Onu qoruyaq gələcək nəsilə. Müharibəyə son deyə bitsin ki nifrət. Dünyanı bəzəsin sür sevgi mərhəmət. Barıt qorxusu yox olsun havada. Gül ətri yayılsın bütün dünyaya. Xoşbəxtlik gəlib qapımızı döysün. Körpələr ağlamasın, sevinsin, gülsün. Sən, mən, biz dəyişək dünyanı susturaq. Nifrəti, qanı, fəryadı əlimizdən döysün hüm sabahı. Sevgi xilas edəcək bütün cahanı. People killing, people dying, children hurting, hear them crying. Can you practice what you preach? And would you turn the other cheek? Father, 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 help us. Send some guidance from above. Cause people got me questioning. Where is the love? The love, the love. Where is the love? The love, the love. The love, the love. Where is the love? The love, the Gördünüz də finala Yad planetli öz qohumlarıyla gəlib. Amma mən milyonların içindən onu tanıyaram. Ona görə yox ki, o məni öpür. Ona görə ki, o gözəl oxuyur. Murad, səsinizi eşidirdik. Azərbaycanca oxumağa başlayan kimi Hüsniyəni eşitdim. İngiliscə oxuyanda da Səmranı. Qalmışam belə, haça-paça. Buna el dilində haça-paça qalmaq deyir. Amma gəlin, ipucular, öncə səhnə möhtəşəm, humanoidlər möhtəşəm, o qanatlar da məndən götürmüşsünüz, xahiş edirəm, qaytararsınız. Mən birsiz nə demək istəyirəm? Baxın, Yad planetli kostyumlarımı özüm tikirəm. Səmra. Bir dəfəyə 30 xəngəl yeyirəm. Hüsniyə. Efirdə işlətdiyim ifadəyə görə kanal yayımı 3 saat dayandırılıb. Hüsniyə. Səmra. Ola bilər. İkisi də o potensiala malikdir. Marketing şirkətim var, yəqin ki Hüsniyə olub, ya var. Avtomobil satışına maşıqlı olmuşam, Hüsniyə satıb maşınını. 100%. Səmra bilmirəm, maşını var yoxsa yoxdur. Var. Yazıb yoldaşı mənə 2 avtomobil bağışlayıb, Səmranın yoldaşı yoxdur. Yoxdur. Xarici xoreografdan dərs almışam, Səmra. Nepalda gözümün qarşısında insan yandırıblar Hüsniyə. Qarabağ Universitetində dərs deyirəm, heç biri. Atam Qarabağ müharibəsinin veteranıdır. Bax. Səmranın atası haqqında Google deyir ki, hərbi həkim olub. Hüsniyənin atası mən bildiyimə görə hərbçi olub. Bir-birinə oxşamasalar da Hüsniyanı Səmra ilə götürsək, burada o qədər bir-birinə oxşayırlar. Onlarda sadəcə eyni, yəni boyu bəlkə eynidir. Amma özləri çox fərqlidirlər və indi o qədər çaşdırıb bizi ki... Amma ipucunu unutma, deyir ki 2 il bundan əvvəl. Ağa, buradasan.
Deyir Aha, ki, buradayım, burada. 2 il bundan əvvəl mən vidalaşmışam. Hüsniyə 2 il bundan Ağanı əvvəl yoldan Amerikaya çıxardır, keçibdi. yoldan çıxardır ayağını. Ağa düz yoldadır. Doğrudan mı? Məncə mümkün deyil. Uçub getdi. Xuliqandır, bu yad planetli xuliqandır. Başa düşürsünüz? Ona görə 3-cü adam ağlımıza gəlmir. Səmra versiyası ilə tam razıyam. Hüsniyə versiyasına əvvəlcədən yox deyirəm. Çünki Hüsniyə ilə biz bir-birimizi izləyirik Instagramda və Hüsniyə davamlı olaraq Amerikadan şəkillər paylaşır. Aldadar. Və aktual şəkillər paylaşır. Yəni ötən il çəkib bu günləri onu paylaşmır. Ola bilər ki, o gəlib, sonra geri qayıdıb Amerikaya, orada müəyyən fotolar çəkdirib. İndi də onları, videoları paylaşır. Murad Üstəgər deyir ki, süni intellekt ola bilər. O da ola bilər. Şamilə Özdə, təsdiqləyir. əgər bu Süni Hüsniyə. maskın arxasında Hüsniyədirsə, o hər şey eləyər. Sultan müəllim, professor müəllim, zəhmət olmasa sizə eşidək. Mən alqış istəyirəm bizim yad planetliyə ki, o boyda başdan gəlib çıxdı finala. Bax, o boyda başdan gəlib çıxdı. Deməli, o başın içi doludur. Bu nə Aşıq Zülfiyədir. Bu nə Hüsniyədir. Bu nə Səmradır. Bu nə Nərmin Emiliyadır. Nərmin Bu Kərimbəyeva. Mananadır. Nəhayət ki, Coşqun bəy. Niyə mən sözümə İndi bugün finalda, indi başından o maskanı çıxarsa görəcəksiniz. Bir dənə də versiya var. Ha? Və bu Emiliya Yaqubovadır. Emiliya Yaqubova Axı Emili Yaqubova belə yanılmıramsa, o versiyaya gələcəm, o məsələyə gələcəm. Emiliya yanılmıramsa o da 2-3 il bundan qabaq köçüb məncə İngiltərədə, Böyük Britaniyada yaşayır. Hə? Onun orada reklam şirkəti var, deyir marketinq şirkətim var. Bax o üst-üstə gəlir. Yeganə məni Emiliya versiyasından yayındıran və kənara çəkən Emiliya bu qədər sərbəst, bu qədər azad ruhlu, bu qədər kefkom ola bilərmi? Bax o böyük sualdır mənim üçün. Təşəkkürlər detektivlər. Gəlin onu yormayaq. Yad planetini finalın növbəti mərhələsinə yola salırıq.